Paytaxtın müxtəlif orta məktəblərində olduğu kimi 299 nömrəli məktəb liseydə ənənəyə uyğun olaraq hər ay müxtəlif fənlər üzrə fən aylıqları keçirir. Bugün 299 nömrəli məktəbdə baş tutan tədbirdə nümunəvi dərslər təşkil olunaraq müxtəlif viktorinalar şagirdlərin iştirakı ilə kitab müzakirələri aparılıb. Tədbir çərçivəsində məktəb kollektivi və uşaqların sevimli yazıçısı Zahid Xəlillə birlikdə dərsliklərin müzakirəsi də olub.